Daha bir küsürü sənətçilərimizdən danışın. Əməkdar artist Tünzalə Ağayeva həmkarı Samira ilə küsüb. Niyə küsüb, nədən küsüb bilmirəm. Amma bizim çıxılı müxbirimiz Aytac məsələni dəqiqləşdirib. Bugün hər şey yaxşı olacaq, mən lider mağazində olacaq. Tünzalə Ağayeva Instagram səhifələrində xüsusi effektlərdən istifadə edən həmkarlarından danışdı. Bəzən bir çox belə deyək, məşhurlar ola bilsin ki, foto paylaşırlar, amma üzlərini çox düzəldirlər. Eşidib mi gəldin? Face tune-lar çox baş verir, hə, nə bilim, beauty proqramlar və s. Mən onun da tərəfdarı deyiləm, yəni mən makyajlı da, makyajsız da çıxa bilirəm. Axşam yorğun səslə də royal arxasına keçib oxumuşam da. Yəni mən hesab etmirəm ki, sosial mediyada xüsusi bir montaja gərək var. Bəzən mənə olub məktubları alıram, deyirlər ki, Gözəli xanım, siz güləndə gözünüzün ətrafında biraz qırış var idi, nə əcəb onu təmizləməmsiz filan, belə mənə yazırlar. Mən ona ehtiyac duymuram. Olsun da, qırış da insanın gözəlliyidir, qırış da insanın yaşına uyğundursa, onu yaraşırsa, deyir, mayı qada, mayı bagatsla. Sosial şəbəkələrdə daha çox səmimi görsənən Tünzalə Ağayeva müqayisə də apardı. Tamaşaçı yanlış təsirat ala bilər, amma sosial media sənin əlindədir. Sən, məsəl üçün, bugün gününü gözəl, yaxşı bir əhval ruhiyyədə açmışsan, onun üçün verişə getməyə ehtiyac qalmır. Sən sadəcə özün fotomu, videomu paylaşırsan və insanlar səni görür və o zaman onun fərqinə varırlar ki, hə, mikrofonla olan Tünzalə. Mən, məsəl üçün, solo konsertlərimdə siz görmüşsünüz, mən tamam başqa oluram, özüm oluram. Özüm oluram. Mənə başqa bir üz giyinmək, başqa bir obraz giyinmək heç vaxt ehtiyacım olmuyor. Nə yaxşı ki, əməkdaşımız bu mövzunu açdı. Sən demə, elə sənətçinin bu barədə ürəyi çox dolu imiş. Kamera, montaj, verişim formatı, aparıcı, mövzu, bunlar hamısı ya məni sıxır, ya da ki, mənə daha da rahatladır. İkisindən biri olur. Deməli, onda sosiallıqda daha da özünüzsüz. Özüməm, yəni ki, çünki mənim orada montajım yoxdur. Mənim orada istədiyimi özüm deyə bilirəm. Yəni, özüm özümün rejissoruyam. Səhnə, görüntü, gözəllik mövzusuna Tünzalə Ağayeva biganə qalmadı. Artist hər zaman formada olmalıdır. Mən onu da anlayıram. Çünki artistlər səhnə adamı formada olmasa, o yaxşı impulsi ötürməz. Amma o formada olma anlayışının da bir həddi-hüdudu var da. Burunlar, silikonlar, planlar, üzdə əməliyyatlar belə olmasın da, hər şeyin elə-elə ki, onun o əndazəsində olsun da, gözəl həddinə kimi olsun. Bəlkə də Nazpəri Dostəliyeva bilsəydi ki, onun bir kəlmə sözü bu qədər söz-söhbət yaradacaq, heç o sözü dilinə gətirməzdi. Səhnədə mən düşünürəm ki, səhnədə artıq çəki gözəl görünür. Sənətkar ayığı yalında çıxsa, o sənətkardırsa, o işin ustadıdırsa, mən onun heç nəyinə baxmayacağım, nə kül olsun. Mənim səsimi xalq sevməsə, istəyirsən 2 metrə boyunan, belə deyək, İrina Şeyk olub. Fərqi yoxdur, fərqi yoxdur. Müğənninin görüntüsü yox, səsi gözəl olmalıdır deyən Tünzalə xanımın iddialı açıqlamalarına diqqətlə qulaq asın. Mənim üçün 60% sənətdir, 40% artistin görkəmidir. Əgər artist, onda bütün manikin işitsalar, bütün modellər çıxsın, oxusunlar. Yox, mənim səsim yoxdursa gündə bütün jurnalların, dərgilərin qapağına çıxım. Onun nə dəxli var? Yəni, onda peşəmi dəyişim olun modeldə. Tünzalə xanım, nə əcəb uzun illərdir eyni saç düzümü ilə gəzirsiniz? Mən pis başa düşməsinlər, heç nəyə də mənfi baxmıram. Sadəcə yaraşmır, yaraşmır. Tipimə yaraşmır. Üz quruluşdur, boyun hündürlüyüdür, rəngi də dəyişməyi düşünmürəm. Çünki çox rənglənədim, çox rəngə baxdıq, yoxladıq, keçirdikdir o eksperimentdən. Amma ən rahatı, məni yaraşan bu rəngi oldu. Ona görə də bu xına rəngini hələ davam edir. Sənətdən çox digər məsələlərə ətək-ətək pul tökən sənətçilərin bostanını daşladı. Boğazımı kəsim ki, mən bağışda məni yarım milyonluq maşında gəzim.
O mənim üçün boş şeylər. Mən milyon tökərəm ki, elə iş layihə görüm ki, gedim Grammy alım. Hə, gəldik çatdıq bayaqdan anonslarını izlədiyiniz məsələyə. Tünzalə Ağayeva ilə hazırda aralarında Sərin Mihəsən Samiraya. Mən şəxsən kimsədən küsməmişəm. Kim desə küsüb onu, onun özündən soruşur. Məndə küsmək olmur. Uman yerdəndir küsələr. Hər zaman bir gəzib bir dolaşan, tez-tez birgə verilişlərdə, tədbirlərdə görünən həmkarların arası dəydi. Əgər o incibsə ondan soruşun. Mən onu çox sevirəm. Deməli siz incibəmsiniz o incib. İnşallah birlikdə görərik sizi. Biz həmişə görüşürük. Yox, sadəcə bizi qayğılar ayıra bilir. Bizi həyat tərzi ayıra bilir. Önəmli olan deyir ki, bilirsiniz nədir? Deyir, dizimin dibində olman deyil, ürəyimin içində olmandır. Məni əyri görmək istəyən filan, yaxud əyri görən, məni ilə heç cürə huzur tapmayan insan hər zaman yolu açıqdır. Yəni, heç kimə zorla münasibət qura bilməz. Və sonunda da birsiz bir həqiqət var. Hər kəs özü, öz vicdanına və ürəyinə görə cavab verəcək. Əks tərəfin bu mövzu haqqında nə deyəcəyini hələlik bilməsək də, yəqin ki, çox vaxt keçməz, Samiradan da bu mövzu ilə bağlı fikirlərini alıb sizə çatdırarıq.